Avqustun 18-də Lerikdə deputat İqbal Məmmədova məxsus olan relax istirahət mərkəzində baş vermiş insidentlə bağlı deputatın oğlu Mirhəmid Nərmanlı həbs edildi. Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin əməkdaşları tərəfindən saxlanılan Mirhəmid Nərmanlının barəsində Nəsimi rayon məhkəməsinin qərarı ilə 3 aylıq həbs qəti imkan tədbiri seçildi. Bu hadisə məmur övladlarının qanunları saymamasını, valideynlərinə güvənərək öz başınalıq etmələrini yenidən gündəmə gətirdi. Onların, necə deyərlər, güvəndiyi adamları mən təyin eləmişim vəzifəyə. Mən də çıxardacağım lazım bildikdə. Və əgər bir də bilsəm ki, kiminsə ailə üzvü hardasa xuliqanlıq eləyir, nadanlıq eləyir, özünü apara bilmir, o adam həbs ediləcək. Atası işdən qovulacaqdır. Bir zamanlar dəbdəbəli həyatı ilə dillərdə gəzən məmur övladlarından bəziləri son zamanlar cinayət əməlləri ilə mətbuatın gündəmində yer alıblar. Onlardan bir neçəsini sizə xatırlatmaq istərdim. Bu hadisələrdən ən səs-küylüsü əlbəttə ki, qaçqınlar və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin sabiq sədri, Başnazirin müavini Əli Həsənovun nəvəsi Nail Allahverdiyevin həbsidir. 2017-ci il avqustun 3-də saat 21 radələrində paytaxtın Nərmanov rayonu ərazisində Nail Allahverdiyev idarə etdiyi Mercedes Gelandewagen markalı avtomobillə 2 nəfərin ölümü və 2 nəfərin müxtəlif dərəcəli bədən xəsarətləri alması ilə nəticələnən ağır yol nəqliyyat hadisəsi törədib. Əli Həsənovun nəvəsi Nail Allahverdiyev həbs olunur və Cinayət Məcəlləsinin 263.3-cü maddəsi ilə təqsirli bilinərək 6 il müddətinə azadlıqdan məhrum edilir. Daha sonra Bakı Apellyasiya Məhkəməsi 2018-ci il avqustun 2-sində onun cəza müddətini 6 ildən 5 ilə indirir. O vaxta qədər həbsdə saxlandığı 11 ay 27 günü də bu müddətdən çıxan məhkəmə Nail Allahverdiyevin üzərində 4 il 3 gün azadlıqdan məhrum etmə cəzası saxlayır. Bu ilin avqustun 9-unda Ali Məhkəmə onun üzərində olan azadlıqdan məhrum etmə cəzasını götürüb və 13 saylı məntəqə tipli cəza çəkmə müəssisəsindən dərhal azad edilməsi barədə qərar çıxarır. Bakı Şəhər Baş Polis İdarəsinin mətbuat xidmətinin sabiq rəhbəri Qalib Rəhimovun da oğlu həbs edilən məmur övladları siyahısında yer alır. 2017-ci il sentyabrın 7-sində paytaxtın Səbai rayonunda 2 nəfərin ölümü, 3 nəfərin yaralanması ilə nəticələnən yol qəzası ilə bağlı başlanmış cinayət işi üzrə Subaru markalı avtomobilin sürücüsü Arif Rəhimov təqsirləndirilən şəxs qismində cəlb edilməklə barəsində məhkəmənin qərarı ilə 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilir. 2018-ci il martın 16-sında Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Cavid Hüseynovun sədrliyi ilə keçirilən prosesdə hökm oxunur və məhkəmənin hökmü ilə Arif Rəhimov 6 il müddətinə azadlıqdan məhrum edilir. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə Dövlət Xidməti rəisinin keçmiş müavini Novruzəli Orucovun oğlu da ötən il həbs edilib. Generalın oğlu Rüstəm Orucov avtobus sürücüsünü döydüyü üçün Binəqədi rayon polis idarəsi onun barəsində Cinayət Məcəlləsinin 221.2.1 maddəsi ilə cinayət işi başlayıb. Binəqədi rayon məhkəməsinin hökmü ilə Rüstəm Orucov 4 il 6 ay müddətinə azadlıqdan məhrum edilib. Orucov piyadanın ölümünə səbəb olan yol nəqliyyat hadisəsi törədib, hadisə yerindən qaçdığına görə hələ 2014-cü ildə 4 il müddətinə azadlıqdan məhrum olunmuşdu. 2016-cı ildə isə şərti olaraq vaxtından əvvəl azad edilmişdi. Nəsimi rayon icra hökumətinin başçısı Asif Əskərovun oğlu İlham Əskərli avtoqəzada McDonald's şirkətinin rəhbəri Maqsud Mirzəyevin oğlu Sənan Mirzəyevin həyatına son qoyduğu üçün həbs həyatı yaşayıb. Lakin o bir müddət həbsdə qaldıqdan sonra səhhəti ilə əlaqədar şərti azadlığa buraxılıb. Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyətinin keçmiş rəis müavini Mübariz Mədədovun oğlu da həbs olunanlardandır. Xalq artisti məşhur Tarzan Ağasəlim Abdullayevin ailə faciəsinə, həyat yoldaşı və nəvəsinin ölümünə səbəb olmuş Xalid Mədətovun törətdiyi qəzadan dərhal sonra Mübariz Mədətov Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyətinin sədr müavini vəzifəsindən azad edildi. Məhkəmənin hökmü ilə Xariq Mədətov 5 il nəqliyyat vasitələrini idarə etmək hüququndan məhrum edilməklə 12 il həbs cəzasına məhkum edildi. Ancaq hal-hazırda Mübariz Mədətovun oğlu Xalid Mədətov azadlıqdadır. O 2017-ci ilin sonlarında azadlığa buraxılıb. Yenidən qayıdaq relax istirahət mərkəzinə və Lerikin deputatı İqbal Məmmədovun oğlu Mirhəmid Nərmanlının əməllərinə. Onu da qeyd edək ki, relaxda baş verən son insident deputat oğlunun iştirakı ilə ilk dava deyil. Hələ 2018-ci ilin 31 dekabrında Mirhəmid Nərmanlı relax istirahət mərkəzində dava salmışdı. Hadisə şahidlərinin verdiyi məlumata görə deputatın oğlu bayram günlərində tətil etmək məqsədi ilə relaxda olub və orada istirahət edən iki İranlı ilə dalaşıb.
Deputatın oğlu butulka ilə İranlının birinin başına zərbə indirib, digərini isə möhkəmcə döyüb. Deputat İqbal Məmmədov açıqlamasında məlumatı təkzib edib. O bildirib ki, bayram günlərində özü də relaxda olub və məlumat həqiqətə uyğun deyil. Xatırladaq ki, bu günlərdə relaxda baş vermiş dava zamanı da İqbal Məmmədov oğlunun həbs olunmadığını desə də sonradan onun barəsində 3 aylıq həbs qəti imkan tədbiri seçilmişdi.